Mən Samir Cəfərov, Azərbaycan Respublikasının xalq artisti. Yəni sizin mənə verdiyiniz bu ad, Azərbaycan dövlətimizin xalq artisti. Sizə üzümü tutub müraciət edirəm. Yeni Azərbaycan Partiyasının çox gözəl bir lozungu var. Dünənin, bugünün, sabahın partiyası. Dünənimiz bəlli, bugünümüz daha möhtəşəm, hamıya bəlli, dünyaya bəlli. Gələcəyimizin daha da parlaq, daha da gözəl, daha da işıqlı, daha da möhkəm əllərdə olması üçün vicdanınızın səsinə qulaq asın. Arzularınıza baxın. Qarabağın Fatihi, Ali Başkomandan İlham Əliyevə səs verək. Ki dövlətimiz dövlətlər sırasında daha da möhkəm olsun. Yaşasın Yeni Azərbaycan Partiyası.